Hello everyone, herkese selam. İngiliz dilinin 4. sınıf tez saatinin növbəti sayfasını izah edirəm. Sayfa 53. Sayfa 53'də gördüğünüz kimi yeni başlıq, yəni yeni mövzu haqqında testlər verilibdir. Yeni mövzu make-up sentence, yəni cümlə quruluşudur. İngiliz dilində önəmli olan əsas cümlə quruluşudur, yəni Azərbaycan dilindən fərqli olaraq İngiliz dilində tamamilə fərqlidir. İngiliz dilində cümlə quruluşu ilk öncə birinci mübtəda və xəbər yanaşı gəlir. Lakin Azərbaycan dilində isə bu tam əksinədir. Mübtəda əvvəldə, xəbər isə sonda olur. Digər cümlə üzvləri isə mübtəda və xəbərin ortasında olur. İngiliz dilində isə mübtəda xəbərdən sonra digər üzvlər gəlir. Elə də çətin bir mövzu deyil. Çalışdığım qədər asan formada izahını verəcəm. İnşallah ki, aydın olar. İndi isə keçək izahlara. Test 1. Make-up sentence cümlələri qurun. İlk öncə burada baxırıq nə var? Are var. Are varsa deməli bu nədir? To be-li feildir. Yəni, to be-nin qrammatikasına əsaslanır. To be-nin qrammatikasında struktur necədir? Birinci subject, yəni mübtəda, hər hansı bir şəxs, daha sonra to be-nin formaları gəlir, düzdür mü? Lakin burada mən görürəm ki, sözlər içərisində color, are, what, eyes, your. Yəni, what var. What nədir? Hansı sözdür? What əvəzlikdir. Sual əvəzliyidir. Sual əvəzliyi də adından göründüyü kimi, hər zaman ingilislərdə bu belədir. Cümlənin əvvəlində işlənməlidir. Yerindən asılı olmayaraq. Daha sonra digər qalan üzvlər sıralanır. Burada birinci üç olacaq, yəni what. What-dan sonra gəl görək hansı söz olacaq? Color, yəni rəng. Hansı rəng? Nə rəng? Daha sonra to be-nin forması. Daha sonra şəxs. Ondan sonra isim. Bu şəkildə qurulacaq. Cümlə bu şəkildə olacaq. What color are your eyes? Yəni, sual cümləsi olacaq. Aydındır mı? Deyir ki, sənin gözlərin nə rəngdir? Deməli, bu da hansı variantdır? C variantı olmuş olacaq. Gəlir ikinci cümləyə. İkinci cümlədə baxıram, nə var? Has var. Has varsa, demək ki, have got, has got mövzusunu xatırlamalıyıq. Have got, has got mövzusunda deməli, əgər got varsa, baxıram burada got yoxdur. Əgər got varsa, deməli, var-vardır kimi malik olmaq anlamında tərcümə olunur. Yox, əgər yoxdursa, demək ki, fail kimi də işlənmə ehtimalı var. Və baxıram burada every və bir də day var. Every day-də diqqətli olsanız və düşünsəniz, bilərsiniz ki, every day present simple, yəni indiki sadə zamanın zaman zərfidir. Deməli, burada has nədir? Faildir. Bəs yaxşı, indiki sadə zamanın, yəni present simple zaman formasının strukturu necədir? Onun strukturu gəlir subject, daha sonra gəlir verb, yəni fail. Mübtəda fail mütləq şəkildə olmalıdır. Mən də baxıram burada. Bu sözlər içərisində birinci mübtədanı axtarıram. Birinci mübtəda has, every, lesson, she, five, day. Aha, baxıram ki, she. Yəni, mübtəda she-dir. Deməli, birinci dördlə başlayacağım. She. Dedik ki, present simple zaman formasında mübtədadan sonra nə gəlməlidir? Mütləq şəkildə fail gəlməlidir. Burada da fail sadəcə bir dənə birincidir. Yəni, bir. Gələcək sonra bir, she has, has-dən sonra mütləq şəkildə isim gəlməlidir. İsimdəki, misal üçün, sifət isim gələ bilər, say isim gələ bilər. Baxıram, listen var, bir də five var. Deməli, burada dörd fənlər olacaq. Onu belə çıxır ki, birdən sonra beş, daha sonra üç gələcək. Məlum məsələdir ki, zaman zərfi mütləq şəkildə harda işlənir, cümlənin sonunda işlənməlidir.
Ve sonda da 2, 6. Demeli cümlemiz necə oldu? 4, 1, 5, 3, 2, 6. Hansı variantdır? A variantıdır. Cümle bu şəkildə olacaq. She has 5 lessons every day. Deyir ki, o hər gün 5 dərs edir. Belə, indi isə keçək növbətiyə. Test 3-ə gəldi. Test 3-də necədir? Test 3-də mən does görürəm. Does nəyə aiddir? Hansı qrammatikaya aiddir? Əlbəttə ki, present simple qrammatikasına. Present simple qrammatikasında, yəni indiki sadə zamanda, deməli dedik ki, struktur necə olacaq? Subject, daha sonra verb olacaq. Burada da mən baxıram ki, does present simple zaman formasında, yəni cümlələrində nə zaman istifadə oluna bilər? Ya inkarda istifadə oluna bilər, ya da sualda istifadə oluna bilər. Təsdiqdə heç zaman ola bilməz. Mən də baxıram, burada not hissəci yoxdur. Not hissəci yoxdursa, deməli bu sual formasındadır. Əgər sual formasındadırsa, birinci mübtəda yox, sual quruluşu olduğuna görə birinci does gələcək. Yəni, birinci ikini qeyd edirik. Olur does. Daha sonra, does-dan sonra mübtəda. Özürlü sayın. Does-dan sonra mübtəda, yəni he, mübtəda şəxs adlanır da, düzdürmü? Yəni, beşinci. Daha sonra, beşdən sonra, yəni şəxsdən sonra mütləq şəkildə fail olmalıdır. Burada da baxıram, fail, baxın budur, work, işləmək. Bir, daha sonra məktəbdə, at school, birinci sözünü gəlməlidir, daha sonra sözün önü, yəni sözün özü. Belə, 2, 5, 1, 3, 4. Hansı variantdır? Baxın, D variantıdır. Deməli, doğru variant D variantı olacaq. Cümləm isə, does he work at school? Yəni, o məktəbdə işləyir. Cümlə bu şəkildə qurulacaq. Növbəti testə baxırıq, dördüncü test. Dördüncü testdə yenə ipucuları ilk öncə axtarırıq. Baxın, burada usual var, yəni zaman zərfi var. Daha sonra fail var. Bunlar görülüksə, deməli, bu hansı qrammatikaya əsaslanır? Present simple qrammatikasına. Yenə struktura əsaslanırıq. Strukturda birinci nə olmalıdır? Şəxs olmalıdır, yəni mübtədə olmalıdır. Burada da baxıram, şəxs 5-cidə durubdur, yəni ay. Birinci 5. Aydan sonra, yəni mübtədədən sonra, baxın əzizləyicilər, present simple zaman formasında, deməli, burada bir sıra zaman zərfləri var ki, onlar mütləq şəkildə ya cümlənin əvvəlində, ya da sonunda. Bunlar hansılardır? Every day, every week, every month, every year və s. Bunlar mütləq şəkildə ya cümlənin sonunda, ya da əvvəlində. Bir sıra zaman zərfləri də var ki, usually-dir, often-dir, always-dir. Bunlar isə cümlənin mütləq şəkildə ortasında istifadə olunmalıdır. Bu qrammatikaya da əsasən mən mübtədadan sonra zaman zərfini gətirirəm. Yəni, cümləmdə birinci 5, daha sonra 5-dən sonra 2 gələcək. Zaman zərfindən sonra əsas feili gətirirəm. Burada da əsas feil go to, yəni 3-cü sırada durubdur. 3-ü qeyd edirəm. Daha sonra feildən sonra ismi gətirirəm. Go-dan sonra school, yəni gedir, məktəbə, birir. Daha sonra proposition-ı gətirirəm, in-sə, yəni 6-cı. Sonda morning, yəni səhər. Deməli, cümlənin quruluşu necə olacaq? Olacaq ki, I usually go to school in the morning. Mən adətən məktəbə səhərlər gedirəm. Belə. Deməli, hansı variant olacaq? 5, 2, 3, 1, 6, 4. B variantı. Belə, indi isə keçək növbəti testə. Test 5-də yenə ipucu axtarıram mən. Burada nə zaman zərfi var, nə does var, nə has var, nə am, is, are var. Heç biri yoxdur. Amma baxıram ki, əsas fail var. Deməli, bu hansı qrammatikadır? Present simple qrammatikası. Qrammatikanı müəyyənləşdirdikdən sonra mən fikirləşirəm strukturu.
sorumuz neydi? Subject plus verb. Yani müpteda fiil. Burada birinci ben müpteda. Yani şahsı aktarmalıyım. Drink, içmek, to, hem şekil çekimi, erken de gelir. Hemçinin iki fiil arasında istifade olunur. Şimdi bakacağız ne? Aileyin şahsı burada cümlüsü meyve şahsı, likes, hoşlanmaktır. Ben burada şahs olarak ailemdir. Ben birinci, üçüncü, bildirik, üç. Daha sonra üçten sonra fiil olmalı. Fiil, beşinci olarak likes. Bakın iki fiil var. Bir. Sonra da birinci. Burada indi diyeceksiniz ki, ben hardan bilim ki, ikisi de fiil de. Mesela ki, hardan bilim birinci hansı gelmelidir. Üçüncü şahsın tekine demiş ki, ne baş verir? Fiilin sonunda s alarlı olur. Burada da iki fiil var. İkisinden birinde sonunda s istifade olunur. Bu da ki likes'da. Yani üçten sonra gelecek beş. Daha sonra bayaklarda vurguladım. Eğer iki fiil yanlış gelirse mutlak şekilde ortasında to istifade olunmalıdır. İki. Daha sonra bir. Daha sonra meyve şirası yani 4. Demeli kuruluşumuz olacak. 3, 5, 2, 1, 4. Bakın doğru cevap ve variantı olacak. Geçen nöbete testte. Sayfa 54'e geldik. Test 6. Test 6'da yine hemçini. Ben ne edirim? İpucu aktarırım. Bakıram siz. İşare versin. Bu leaves. Yaşamak. Bu evesliyik. Daha sonra sual evesliydi. Dördüncü house ve beşinci ise in sözü. Demek burada fiil var. Yaşamak. Demek bu hangi gramatikaya esaslanır? Present simple gramatikasına esaslanır. Ve hemçin burada evesliyik var. Bayağı da vurguladığım gibi sual evesliyikleri mütlak şekilde cümlenin önünde istifade olur. Burada bilirsiniz ne de evsizleyiciler. Burada artık cümle verilibdir. Ve cümlenin müptedasına sual verilibdir. Aydın mı? Bundan önceki demeyeyim. Dördüncü sınıf işlevlerinde ben bu mövzuya az da olsa dokunmuşum. Yani malumat vermişim. Bundan sonraki videolarda o gramatik hakkında tam şekilde malumat vereceğim. İsteseniz dördüncü sınıf iş defterinin tapışırına bakabilirsiniz. Bu video hakkında yine dediğim kimi kısa məlumatdır. Bu məlumat hakkında mən növbəti inşallah videolarda çekilişini edəcəm. Ama az da olsa məlumatını veririm. Deməli, mübtədaya sual verərkən əgər şəxsdirsə, who, yox əgər cansız varlıqdırsa, what istifadə olunur. Burada da who istifadə olunubdur. Və who əvəzliyindən sonra mütləq şəkildə fail gəlməlidir və fail üçüncü şəxsin təkində olmalıdır. Deməli, üçdən sonra iki olacaq. Üç, iki. Who lives? Daha sonra olacaq ki, in proposition, yəni sözünü çəşdini yazıram. Yəni, beş. Daha sonra this. İşare vəzli və daha sonra house, yəni 4. Cümlə belə olacaq. Who lives in this house? Bu evdə kim yaşayır? Və sonunda da sual işarəsi olmalıdır. Çünki mübtədaya sual verilir. Növbəti test 7. Burada ipucuları çoxdur. Does var. Daha sonra baxaq görək nə var. Burada like, xoşlamaq, yəni fail var. Yani buradan yola çıxaraq artıq bizə məlum olur ki, bu present simple zaman formasıdır. Deməli, struktur necə olurdu? Subject, yəni inkarda verilirsə, plus don't, doesn't, daha sonra verb. Bu şəkildə istifadə olunurdu, düzdürmü? İndisə burada, mən baxıram ki, not seçici var. Demək ki, bu sual formasında yox, inkar formasında qurulub. Onda belə çıxır ki, mən dazı birinci yox, şəxsdən sonra verməliyəm. Baxıram, şəxsiniz hansıdır? My, like, sister. Onda belə çıxır ki, my sister, mənim bacım.
Şəxs olaraq biz bunu götürəcəyik. 2, 4. Belə, buradan qeyd edim. 2, 4. Birinci 2, 4 gəlir. Daha sonra dedik ki, nə gələcək? Köməkçi hissəcik. Dazdan sonra hissəcəyim. Daha sonra fail gələcək. Yəni 3. Sonda da deməli, quruluş necə oldu? 2, 4, 1, 5, 3, 6. Hansı variantdır? C variantı oldu. Burada hansı variantıydı? Variantı qeyd etməmişəm. Yəqin ki, D variantıdır. 3, 2, 5, 1, bəli. Belə. Deməli, burada cümləmiz necə olacaq? Olacaq ki, my sister doesn't like tomatoes. Mənim bacım. Belə əzizləyicilər, keçək növbəti testə. Test 8, burada ipucunu axtaraq. How və bizim is. Şəkilçidirdir. Village, kent. There in forest. Burada deməli, there is var. Deməli, bu nədir? Zeri zira qramatikasıdır. O da belə çıxır ki, birinci 4, 3-ü biz gətiririk. 4, daha sonra 3. Zeri ziradır. Özündən sonra nə gəlməlidir? Mütləq şəkildə isim gəlməlidir. There is olacaq. İsim olaraq village, yəni 3. Burada üzülürsən, 2 yazmaqdansa 3 yazmışam. Yəni burada bayaq dediyim kimi there is. Yəni burada 2 olmalıdır. There is-dən sonra dedik ki, strukturu nə tələb edir? Yəni isim olmalıdır. 3, 4, 2, 3. Daha sonra gələcək in, yəni sözünü 5, daha sonra av və forest 6. Deməli, 4, 2, 3, 5, 1, 6. Hansı variantı? 4, 2, 3, 5, 1, 6. B variantı olacaq. Test 9. Burada nə var? Deməli, burada many var, are var, how, room, zira. Deməli, baxın, görürsünüz, burada da ziranın cəm forması verilib. Demək, birinci başlayacaq 7-3-dən zira. Dedik ki, zira ziradan sonra mütləq şəkildə nə gəlməlidir? İsim gəlməlidir. Deməli, zira cəm formada olduğuna görə iki isim var. Ya room olacaq, ya da computers olacaq. Room təkdə olduğuna görə computers olacaq. Deməli, 7, 3, 6. 7, 3, 6 da elə B variantındadır. Diqqət yetirsəz. Daha sonra gələcək in, z, yəni 2. Daha sonra room, how, me. Yox, üzülürsən. Bu sual cümləsidir. How many birinci gəlməlidir. 4, 1. Ona diqqət yetirmədik. Sual cümləsidirsə, 4, 1, onda R keçəcək Z-dən önə, yəni 4, 1, how many computers, 6, daha sonra 3, yəni R, daha sonra 7, yeddi buradadır. Sonra gələcək. Deməli, nəyi qeyd elədik? Başımda qarışdı. 4, 1, 6, 3, 7. İnzə. Rum. Belə. Deməli, 4, 1, 6, 3, 7, 2, 5. Y variantı olacaq. Burada bizi nə çaşdırdı? Hamini görmədi. Hamini varsa, bilin ki, bu sual əvəziydi. Sual əvəzliklər də mütləq şəkildə cümlənin əvvəlində olur. Bu qədər əzizləyicilər, davamında növbəti videoda yayını verəcəm. Videonu bəyənməyi, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın.